Salam, hər vaxtınız xeyir. Gözəl Pastevi izləyiciləri. Mən Maksud Mahmudov həmşəkkimizin qarşınızdayım. Artıq 2 mart 2021-ci il. Günləri Ot Çərşənbəsidir. Ot Çərşənbəsi bütün Azərbaycanlılar, bütün dünya Azərbaycanlıları mübarək olsun. Bəzəri deyəcəksiniz ki, indi komentdə yazacaqsınız. Nə bayram, bu qədər şəhidlər vermişik. Allah bizim şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Torpaqları nurla dolsun. Onların valideynlərinin qabağında mən baş əyirəm. Allah Taala bu il ağır oldu. Koronavirusdan nə qədər dünyadan keçənlər oldu. Allah Taala onlara da qəni-qəni rəhmət eləsin. Dünyadan cəm keçənlərə Allah qəni-qəni rəhmət eləsin. Novruz bayramı bəzərlər bizə nə bayram? Biz bayram eləmirik. Amma həmin o cavan şəhidlərimizin körpələri var ki, evdə onlar hələn başa düşmürlər. Onlar görürlər həmişə oddan üstündən tullanmaq, yumurta boyamaq. Biz bugünkü gün o balaların xatirinə Allah Taala onların atalarının torpağını nurla doldursun ki, onlar o boyda şəhidlik zirvəsinə qalxırlar və biz bugünkü gün onların sayəsində bütün dünyanın istər 15 postsovet dövlətlərin istəyir bütün Avropada baş yuxarı gəzir ki, həmin o balaların şəhid atalarının sayəsində başımızı yuxarı qaldırdıq ki, 44 gün olsa Erməniyə sübut elədi ki, biz bizik. Mən bundan danışmıram. Deməli, 2020-ci ilin əvvəlində Ağatda olan bütün incəsənət adamlarını yığdı, hər il müşavirə keçirdi. 2020-ci ilin əvvəlində. Mən 2-3 video qoyacam, baxasız. İlk öncə 25 il Milli Məclisin deputatı olmuş mənim kətçim Zeynəb Xanlarovaya qulasaq. Görməmək körlüqdür, ancaq kör adamlar bu şeyləri görə bilməz. Mən prezidentimizə bundan sonra da o qədər ömür arzulayıram ki, çünki Azərbaycan o qədər inkişafdadır ki, o qədər gözəldir. Sən olmamış, mən olmayacaq ki. Fəxr edirəm ki, mənim Azərbaycanımın belə inkişafdadır. Belə mən heç bir xaişdən ötürü gəlməmişəm. Xaiş edirəm. Çıxış edənlər də bu gözəlliklərdən danışsın. Qoy bu gözəlliklərdən danışsınlar. Nə xaiş lazım olanda ayrıca prezident olsa heç kimi elə bir... 25 ilin Milli Məclisin deputatı mənim kətçim Zeynəb Xanlarova. Əlbəttə sən heç nə xahiş eləmərsən. Heç nə xahiş eləmərsən. Dünyanın xoşbəxti sənsən dünyada. Bu mahnı doğrudan da özünsün oxumsan. Sən gərək həmin müşavirədə 83 yaşım var ya. Bax, belə yoxdur, baba, belə hər şeyi görmüsən. Hər şəraiti yaradmısan. Sən gərək həmin müşavirədə deyəydin ki, Azərbaycanın ağadda oğlanı, al əlimdən adı-zadı, heç nə istəmirəm. Bizim Azərbaycana, bizim bu anaların fəryadına, hansı ki deyirlər uşaq pulu verə, onu verginə. Gərək deməyəydin, ancaq orta təbəqə. Bugünkü gün Azərbaycanda orta təbəqə deyilən şey yoxdur. Bir, sürünən, deyərim, sürünənlər deyox, sürünənlərə müşatçılıq eləyən kasıb təbəqə, bir də varlı klanlar, varlı təbəqələr var. Sən gərək bundan danışaydın. Ay Zeynəb Xanlarova. Allah qəni-qəni rəhmət eləsin. O saxdı, götürək. Ayaz Mütəllibova. Demirsən, səndən bir dənədir. Allah elçivəyə qəni-qəni rəhmət eləsin. Haqq dünyasındadır. Bu sözü ona da demirsən, səndən bir dənədir. Heydərli dünyadan keçir. Mən heç də danışmaq istəmirəm haqq dünyasındadır. Allah ona da rəhmət eləsin. Nə yaxşılığa, nə pisliyinə söz demirəm. O dünyadadır. Ona da demirsən, səndən bir dənədir. İndi də İlham Əliyev edirsən ki, səndən bir dənədir. Sən öz xətrinə, öz balalarının yaxşı rifahına görə nə qədər deyəcəksən səndən bir dənədir? Deyərsən də, sənin nəyə lazımdır? Bizim bu qazilərimiz... Gələydin də 44 gün, hansı qapını döydün bu 44 gün müharibədə, Varvın dövlətin qabağını açıb bıraxaydın də və yaxud Xocalı 26-cı anım günü gələydin də, gəlməlisən axı, Amerikada
4 mərtəbəli bina, 1-ci restoran mərtəbə, 2-ci restoran mərtəbə, 3-cü ofis, 4-cü mərtəbədəki yaşayış yeri. Və yaxud Bakıda Saadət Sarayının yanında 8 sotun içində Zeynəb TV tikdirirsən. Sən nə evə lazımdır? Əlbəttə ki, heç nə xahiş eləmərsən. Səni sən eləyən. Həmin o, bugünkü gün uşaq pulunu istəyən analar onların atalarıdır. Sən bunu xahiş eləməlidin. Sən xahiş eləyirin ki, 65 yaş yaş həddini 60 elə gələn. Pensiyaları biraz da qaldır gələn. Bax, sən bunu xahiş eləməlidin. Keçəcəm həmin müşavirədə ikinci bir şey. Azərbaycanın xalq artisti. Afaq Bəşir qızı. Gəlin onu ulasaq. Üzümü tuturam Afaq Bəşir qızıya. Bu müşavirə 2020-ci ilin əvvəlində oldu. Bu bəy tərif edildi Ağatda oğluna. Onu deyəndən sonra, qoy, indi bir şey də göstərəcəm də. Könül Təhməzova, gəlinin. Düz 15 gündən sonra 7 nömrəli məktəbə direktor qoydular. Əlbəttə, sən də orada deyirsən ki, orta təbəqə yaşayır da. Bəli, gəlinin oğlunun həyat yoldaşı Könül Təhməzova həmin müşavirədən sonra məktəb direktoru oldu. Halbuki bugünkü gün anekdot qoşublar ki, nə heycanı deyə bilmir cümlənin axırında və ortasında. Hə, Afaq Bəşir qızı, bəli, sənin də Zeynəb Xanlarovanda biriviz teatr mədəniyyətində, biriviz musiqi mədəniyyətində kalifeysiz. İkiyüzün də sənətinin qabağında baş əylənmən. Amma insanlıqdan gəl götürək. Sizdə insanlıq var. İkiniz də çıxıb Ağatda oğlana bəy tərif edirsiniz. İkiniz də gərək orada deyəkdiniz ki, İlham Əliyev, al bizdən adı sanı, al bizdən verdiyin evləri, elədiyin şəraitləri, lazım deyil gəlinimə verirsən məktəb direktoru, lazım deyil Zeynəb Xanlarova deyirdi ki, mənim oğlumun biri Sabah rayonunda zamprokurordur, biri mən nə bilim kömrüydə nəsə böyük bir vəzifədədir, mənim xalqım pis gündədir, mənim xalqım acından ölür, mənim xalqım uşaq fəryadı, anaların, cavan gəlinlərin uşaq puluna görə fəryadı düzü dünyanı götürüb. Bunları demək lazım idi, əlbəttə demərsən, adam belə şeyi deyər. Bax, əsas söz budur. Hamınız çıxırsınız Azərbaycan yaraşırlıdır. Nəyini eləm mən o yekə binaları ki, bəli, qəşəyin Azərbaycan ikinci Dubaydır. Mən nəyini eləm o yaraşırlı binaları, 450 milyonluq bayları və yaxud parkları və yaxud olimpiya komitələrini ki, millətim acından ölür. Bugün ot çərşənbəsidir. Ay Afaq Bəşir qızı, ay Zeynəb Xanlarova. Dur qapı-qapı döy görək, ayın ikisi heç olmasa evlərində bir plov dəmləyib, üstündə yarım kilo ət. Aşqarasından, albuxarasından, səbisindən danışmıram. Bir eliyan var, bax, bunları danışmaq lazım idi. Ağatda oğlandan bunu tələb eləmək lazım idi. Bəy tərifi nəyə lazım? Onda onu görəndə bəy tərif eləyir də. 200 də hər prezidentin qabağında belə də olmayan kimi daha girib çıxmışsınız. Zeynəb Xanlarova daha heç. İlham Əliyevin 60 yaşı olsaydı, deyərdi, səni sevirəm İlham Əliyev. Allah Taala. Ay, Heydər Əliyev, Heydər Əliyev olmasaydı görən Zeynəb xanım, neyinicə edin? Bax, əsas məsələ budur. Mən nə demək istədiyimi sən başa düşdün. Qoca, şşk, Zeynəb Xanlarova. Bax, busuz bu. Siz ömrü boyu Azərbaycan xalqını, ömrü boyu anaları, nənələri, bacıları, cavan gəlinləri fikirləşmərsiniz. Sizin ancaq fikirləşdiyiniz öz tayfavız, öz balalarınız olub. Sizin nəyinizə lazımdır?
3000'ə yaxın olan şəhidlər, sizin nəyinizə lazımdır bugünkü gün o qazilər və yaxud sizin nəyinizə lazımdır bugünkü gün problemlər, bugünkü gün su qalxdı, qaz qalxdı, çörəyin qiyməti, çəksini azaltdılar, elə bir duayına o qalxdı. Siz bunlardan danışmalıydınız həmin o müşavirədə, həmin bəy tərifi dediyiniz İlham Əliyevə. İndi Afaq Bəşirqisi, mən bir şey qoyacam, ona da bax. Mən onu bilsən ki, mən axtarıb hər şeyi tapmağı xoşlayıram. Amma buna baxmağın orada bir cümlə var, ona görə onu qoyuram. Allah Bəşir Səfərovu sənə qəni-qəni rəhmət eləsin. Mən bunu niyə qoydum? Afaq Bəşir qızı. Allah atova doğrudan da kalifeydi. Qəni-qəni rəhmət eləsin. Bizim bugünkü gün Azərbaycan xalqı o 11 metrlik top kimi 11 metrlik cərmədədir və bizim xalq afsaydadır. Afaq Bəşir qızı. Mən bir daha deyirəm. Allah sənin atova doğrudan da dahi kalife olub. Qəni-qəni rəhmət eləsin. Eləcə də Nəsibə Zeynalova, Hacbaba Bağırova, eləcə də Eldənizə, eləcə də Siyavuş Aslana, yoldaşı Ofeliya, adını çəkmədiyim kalifeylərə. Bax, onlar xalqın tərəfində idi. Onlar xalqın sözündə idi. Ona görə bugünkü gün onlara hamısı yada düşən idi, kalife idi. Allah rəhmət eləsin. Bəli, ikinci kərəm deyirəm. Zeynəb Xanlarovanın da, sənin də sənətinin qalanında baş əyirik. Siz Zeynəb Xanlarova bəli Azərbaycanı hər yana tanıdıb. Dahidi, kalifeydi. Sən də doğrudan da bu teatr mədəniyyətində doğrudan da kalifeysən. Möhrü vurmuş bir adamsan. Möhrünüzü özünüzə görə vurmuşsunuz. Xalqa görə yox. Atova adı çəkiləndə hamı deyir Allah rəhmət eləsin. Zeynəbə nə deyəcəklər? İlhamə Quliyevə dahidi. Neynədi? Gedəndə yenə də Allah rəhmət eləsin, haqq dünyasındadır. Zeynəb Xanlarova gedəndən sonra palıd ağacı da ölür ki, qarğa da ölür ki, 300 il yaşasın. Bax, mənim sözümün mənaları bu idi. Əlbəttə ki, mən də çıxıb durub 2020-ci ilin əvvəlində mən də durub ağadda olanı tərifləsəydim. Bəlkə mənim də yoldaşım, o da ali təhsildir, hüquq tarım. Bəlkə onu da bir məktəb direktoru qoyardılar. Amma gəlini və 15 gündən sonra məktəb direktoru qoydular. Nəyimiz düz danışmırıq ki, deyirsən ki, cənab prezident, bəzi adamlar var, əgər əskiyi danışırlar, onların ağzını yummaq lazımdır. Yəni, mən Maksud Mahmudov və mənim simamda başını Azərbaycandan götürüb nə qədər adam Rusiyaya, 15 postsovet dövlətinə, Avropaya, Aziya, Amerikaya qaçıblar, oradan sözlərini deyirlər. Bugünkü gün nə qədər siyasi dustaqlarımız var, nə qədər heç nəsiz tutulan dustaqlarımız var, düz sözə görə şərlənib tutulublar. Bunların ağzını yummaq lazımdır, Afaq Bəşir qızı. Zeynəb Xanlarova, heç nə istəmək lazım deyil, əminamanlıqdır. Belə gennəb onunla yaşayırıq. Bəs düründə yalandan özümüzə hamının gözündə göstərir ki, yaxşıyıq. Hansımız yaxşıyıq? Bugünkü gün bəlkə Azərbaycanın 10 milyon köşkildidir, 10 milyon. O 10 milyonun bəlkə də milyon yarımı yaxşı yaşayır. Bir daha deyirəm, yerdə qalanları sünənlərə müşahçılıq edir.
Bax bundan danışın. Yenə deyirəm, ot çərşənbəsi, Dəli Salmanın ot çərşənbəsidir. Qapı qapı düş Zeynəb xanları var. Həmin deyən ki, heç nə istəmək lazımdır. Afaq Bəşir qızı deyirdin ki, əskər neynirə bir dənə ev var, bəsdir də. Oğluvu qızını, oğlunun yoldaşını məktəb direktoru qoyacaq, oğluvu cəbhəyə göndərəydin də bir dənə balaca daxmada da. Deyərdin ki, evi var da, saldatdı qoyuraya getsin də. Gedin də qapı qapı döy görüm, bugün ot çərşənbəsində hansı ailənin üzü gülür, hansının xala deyinində adi bir blorer toyuğu var, hansının evində bir iki kilo düyüsü var. Bax, bundan danışmaq lazım idi Afaq Bəşir qızı. Mən sizi təhqir eləmərəm, mən o mədəniyyətin sahibi deyirəm ki, sənlə Zeynəb xanlar var, mən təhqir eləyib. Yox, sizi təhqir eləmərəm. Amma siz öz cibinizi, öz balalarınızı, öz şəraitinizi düşünən adamlarsınız. Siz Azərbaycan xalqını düşünmərsiniz. Ona görə bundan sonra 10 dəfə elə müşavirələr olsa da, deyəcəksən ki, İlham Əliyev, sənə qurban olum, səndən bir dənə də. O bir KV-ndə var idi. Deyir, sənə qurban olum, səndə 3 rubl olmaz ki, bu ki, biz 3 rubl da istəmirik. Deyirək ki, İlham Əliyev, sənə qurban olum, nə olar? Bir Abbas ver, gedək bir dənə evimizə çörək alaq da. Bax, əsas söhbət budur Zeynəb xanları var. Əsas söhbət budur həmin Afaq Bəşir qızı. Amma Afaq Bəşir qızı səndən heç gözləməzdir. Hayf o boyda dahi qalifəyin belə qızı ki, xalqa tərəf danışmırsan. Sağ olun, əzləzlər.